Son günlər İranda baş verən hadisələr demək olar ki, bütün dünya mediasını zəbt edib, amma informasiya qıtlığı olduğuna görə tam olaraq orada nə baş verdiyini hələ ki hər kəsə aydın deyil. Yəni siz bir qazet rəhbəri olaraq hər hansı konkret bir məlumatlara sahibsinizmi İran hadisələrlə bağlı? Mən bir ziyalı kimi sadəcə olaraq öz fikirlərimi, öz düşüncə tərzimi bölüşə bilərəm. Ona görə ki, hal-hazırda İran dövləti o sərhədlərin hüdudları daxilində elə bir qapalı şərait yaradıblar ki, ümumiyyətlə Twitter, Facebook, yəni bu belə deməli bu kütləvi informasiya vasitələrinin orada fəaliyyətini məhdudlaşdırdıqlarına görə heç kim dəqiq məlumata malik deyil. Hətta Avropa ölkələri, Amerikanın özü elə bir dəqiq məlumata malik olmadıqlarına görə sadəcə olaraq onlar da münasibətlərini bildirirlər. Mən də bir Azərbaycan ziyalısı kimi, bir qəzet redaktoru olaraq mən də fikirlərimi belə bölüşə bilərəm ki, 1979-cu ildə İranda deməli, Molla rejimi hakimiyyətə gələndən sonra ümumiyyətlə, qapalı bir şərait yaratdıq. İndi hal-hazırda sanki İran imperiyası keçmiş Sovet İttifaqı imperiyasını xatırladır. Həmin qapalı şəraitdə eyni prinsiplərlə orada da deməli, fəaliyyət göstərirlər. Əhalinin vəziyyəti, günü güzaranı müəyyən qədər yaxşı olsa belə, yenə də yəni orada tam azadlıq yoxdur. Bizim 30 milyona yaxın orada soydaşlarımız yaşayır. Hadisə 150-200 minə yaxın ermənin İranın paytaxtı Tehran şəhərinin düz göbəyində özlərinin bir 6 metr hündürlüyündə hasarlanmış deməli özlərinin yeri olduğuna görə, əyləncə mərkəzləri olmasına baxmayaraq, özlərinin şəxsi məktəbləri olmasına baxmayaraq 30 milyona yaxın azərbaycanlının orada heç bir yəni hüquqları yoxdur, orta məktəbləri yoxdur. Təbriz Azərbaycanın qədim paytaxtı, dünyanın ən böyük şəhərlərindən biri Təbrizin özündə mənə elə gəlir ki, mənim bildiyimə görə hətta küçələrdə yəni Azərbaycan dilində, Azərbaycan türkçəsində danışması yasaqdır. Yalnız orada dövlətləri fars dili olduğuna görə deməli ancaq fars dilində danışmaq olar. Məlumatım belədir. Bu qədər məlumatım var. Mən rəhmətlik Nəbi Xəzrinin Sərhədlərin o tayında kitabı var. O kitabda deməli Nəbi Xəzri vaxtı ilə dünyanın 3 Sovet İttifaqı dövründə dünyanın 3 dövlətinə səyahət edir. O dövlətlərdən ölkələrdən biri deməli İran ölkəsi olur və İran ölkəsində səyahətə gedəndə Nəbi Xəzriyə proqram tuturlar ki, bu proqram əsasında bu 3 gün ərzində Nəbi Xəzri bu ölkəni gəzməlidir. Və Nəbi Xəzri yazır ki, mən xahiş etdim ki, mənim ilk görüşümü rəhmətlik Ulu Şəhərə böyük Orta Şərqin bütün dünyanın ən necə deyərlər böyük şairlərindən biri olan Məhəmməd Hüseyn Şəhriyarın görüşü birinci yerdə yazdırdım ki, xahiş edirəm mən onu ziyarət edim. Onda hələ o da sağ idi. Ancaq işi elə qurdular ki, apardılar Tehranda, orada, burada, başqa şəhərlərdə bunu gəzdiriblər və sonuncu günə qədər bunu o qədər başını orada burada qatıblar ki, sonda deyiblər ki, bəs sizin deməli İrana gəlmək o 3 gün müddətiniz başa çatdı. Gəzmək müddətiniz başa çatdı. Ona görə ənzəldə sizi gəmi gözləyirsiniz, Bakıya çıxmalısınız. Hansı ki, yəni orada xüsusi olaraq qeyd edir ki, Tehran şəhərin gəzəndə məni bir azərbaycanlı müşayiət edirdi. Özü də erməni dilində də yaxşı bilirdi. Həmin azərbaycanlı müşayiətçi. Deyir, baxdım ki, hündür bir zabordur, bir 6 metr hündürlüyündə. Soruşdum ki, bu nə mənədir? Deyir, o müşahidəçi mənə cavab verdi ki, bura ermənilərə məxsusdur və burada ermənilər əyləncə mərkəzləridir. Dedim, siz məni ora sala bilərsinizmi? Mən onunla, onlardan bir ünsiyyətdə olum ki, görüm orada nələr baş verir. Ümumiyyətlə, deyir, danışıqlar aparıldı həmin müşahidəçinin vasitəsi ilə. Erməni dilini yaxşı bildiyinə görə o icazə ala bildi, mən içəri daxil ola bildim. O boyda müsəlman ölkəsi olan İranın paytaxtı Tehran şəhərinin düz göbəyində deyir, mən sanki darvazadan içəri girəndə sanki Avropa ölkələrindən birinə düşdüm. Müsəlman ölkəsi, bizim azərbaycanlılar orada çadırada gəzməyə məhkum eləyən o Molla rejimin düz paytaxtın ortasında
üzr istəyirəm ifadəyə görə çılpaq qızlar Avropada ölkədə kimi içəridə hovuzlar ətrafında sanki dənizin qırağında plyajdadılar, çimərlikdədilər. Çimərlik paltarında orada mən də elə şeyləri gördüm, dəhşətə gəldim. Yəni bu böyük sənətkarımız, şairimiz, xalq şairi Nəvi Xəzrinin yanaşması idi. Mən də onlardan oxuyub, yəni bilmişəm, İranda da olmuşam. Ancaq heç xoşuma gəlməyibdi. Düzdür, ola Cənubi Azərbaycanda yaşayan iranlılarla mən bəzən söhbət eləyirəm. Soruşuram ki, necədir vəziyyətiniz? Deyir, babam əladır, yaxşıdır, nə bilim belə falan. Heç bir narazılıq eləmirlər. Sanki İranda yaşayan Azərbaycan türklərini sanki keyləşdiriblər. Mən belə baxıram ki, bunlar heç hüquqlarına məhrum edilmiş, elə məhrum edilib ki, orada zəlzələ olanda Ermənistandan erməni müxbirləri ora bir güya birinci daxil oldular. Oradan onların reklamı verildi. İran televiziyası vasitəsilə ki, güya ermənilər birinci onların harayına çatıblar. Nə bilim. Ümumiyyətlə Cənubi Azərbaycanda insanların hüquqlarının tapdalanması elə ondan da görünür ki, bir bölüm erməniləri onlar da dəstəkləyirlər. Bunu biz Qarabağ hadisələrində də gördük. Deməli, Dağlıq Qarabağda, birinci Qarabağ savaşında mən özüm Cəbrayıl bölgəsində olduğuma görə dəfələrlə, düzdür, mən şəxsən bir əskər kimi döyüşməmişəm orada, həm əskərlərə maddi yardımlar aparmışıq, nə lazımdırsa, bölgələrdə olmuşuq, onlara dəstək olmuşuq, ürək-dirək vermişik ki, əskərlərimiz qorxmasınlar, çəkinməsinlər. Dəfələrlə o cəbhə bölgələrində, o mövqələrdə olmuşam. Özüm canlı şahidəm ki, Şayaq postu var idi Cəbrayıl rayonunda, ən yüksək post idi. O post alınanda biz o əskərlərdən sonra biz daxil olduq, orada dəhşətə gəldik. Biz inanmırdıq ki, İran müsəlman dövləti olaraq ermənilərə də yardım göstərər. Ermənilərin postlarından deməli balıq konservaları, ondan sonra çörəklər, içkilər, cürbəcür içkilər, hamısı İran markası ilə orada biz onların postlarında gördük. Bunu, yəni İranlılar sonra irad tutdular ki, tutanda cavab verdilər ki, biz hər iki tərəfə dəstək göstəririk. Amma bir şeyi də xüsusi qeyd edeyim ki, 93-cü ildə Dağlıq Qarabağ, Cəbrayıl bölgəsi işğal olunandan sonra deməli, Biləsuvar rayonu ərazisində çadır şəhərcikləri salınmışdı. Mən özüm də oradaydım o vaxtı. Ulu Öndər Heydər Əliyev onda ora səfərə getmişdi. Orada o da iradım bildirdi ki, bizim öz yer deməli hakimiyyət orqanlarına iradım bildirdi ki, bu İrandan gətirilir, bu qədər yardım paylayırlar. Həqiqətən də qaçqın köçkünlərə çoxlu yardımlar göstərilirdi. Amma siz heç onların bir 10% qədər fəaliyyət göstərmişsiniz. Həmin anda deməli o son bölgələrimiz Dağlıq Qarabağda işğal olunandan sonra İranın Xarici İşlər Naziri Əli Əkbər vilayəti Yerevana səfərə getmişdi. Deməli, Yerevanda o müsahibə verəndə demişdi ki, mən Yerevanda deməli, təyyarədən yenərkən məzlum erməni qardaşlarımız o sifətini görəndə özümü saxlaya bilməyib hönkür-hönkür ağladım. Yəni, tarix qədimdən ümumiyyətlə, mən belə bilirəm ki, bunun tarixdə də var. Deməli, ermənilərlə farslar qohum millətdir, türklərlə bizim kimi. Həmişə ona görə bu farslar onları müdafiə edirlər. Heç bizim Cənubi Azərbaycandakı Azəri soydaşlarımız heç bir hüququ olmadığı halda onlara heç ermənilərə etdikləri hörmətin, sayğının heç 10%-ni də eləmirlər Cənubi Azərbaycanda. İndi şükürlər olsun ki, son vaxtlar İranda da oyanış başlayıbdır hal-hazırda. Bunu onlar o hakimiyyətdə olan deməli Xamneydi, ümumiyyətlə oran prezidenti Ruhanidir. Bunlar Amerikanı günahlandırırlar, günahlandıra bilərlər. Mən dəqiq deyə bilmərəm ki, onu Amerika orada qatıb qarışdırır, yoxsa yox. Bu təbii olan prosesdir. Əgər iki dövlət arasında münasibətlər soyuqdursa, dövlətlərin hər ikisi bir-birinə qarşı o cürə münasibət göstərəcəklər. Qatıb qarışdırmaq, yəni özünə tərəf çəkməkdən ötürür. Bu təbii olan prosesdir ki, Amerika oranı, yəni öz kəşfiyyatçılarını göndərib orada nəyisə edə bilər. Ancaq sən dövlət rəhbəri kimi oturmuşsunuz orada, mollalar hakimiyyəti keçiriblər, hələ orada xanımların o çadra altında nələr oyuna çıxardılar, bu da bizə məlumdur. Bunu internet vasitəsilə biz görmüşük, mən dəfələrlə o çəkilişlərə də baxmışam və hal-hazırda da orada İranda baş verən bu oyanış hərəkəti mənə elə gəlir ki, bizim Cənubi Azərbaycanlı soydaşlarımızın da xeyrinədir.
nəhayət ki bir imperiya kimi, necə ki Sovet imperiyası, ondan qabaq Osmanlı imperiyası dağıldı. Xalqlar azadlıq hüququ qazandılar. Hal-hazırda İran da zorla, deməli 80 milyona yaxın əhalisi var İran ölkəsinin. Onun 30-35 milyonu azərbaycanlılardan ibarətdir. Farslar orada bizim azərbaycanlılardan hardasa bir, bəlkə də bir 10 milyon əhalisinin sayına görə aşağıdır. Yəni bu baxımdan orada Şah İsmail Xətainin dövründən üzübəri həmişə orada hakimiyyətdə Azərbaycan türkləri olublar. Ancaq 20-ci əsrin əvvəllərindən etibarən Məhəmməd Rza Pəhləvinin hakimiyyətə gəlişindən sonra orada hakimiyyət keçdi Farsların əlinə. Və Farsların əlinə keçəndən bəri də bizim orada azərbaycanlılar çox zülmlərə, məhrumiyyətlərə, məşəqqətlərə deməli məruz qalırlar. İndi yalnız sevinirəm mən. İstəməzdim ki, yəni elə insan qırğını olsun. Ancaq bu baxımdan sevinirəm ki, nəhayət ki tarixi bir şansdır. Tarixi bir şansdır. Biz bu şansdan, yəni biz deyəndə biz müstəqil dövlətik, Azərbaycan dövləti, Şimali Azərbaycan dövləti. Biz yalnız onlara mənəvi dəstək göstərə bilərik. Ancaq orada yaşayan soydaşlarımız özləri ayağa qalxıb özlərinin hüquqlarını, müstəqil hüquqlarını bərpa etməlidirlər nəhayət ki. Və ən böyük arzumuz bir Azərbaycan ziyalısı kimi arzum ondan ibarətdir ki, nə vaxtsa bu Şimali və Cənubi Azərbaycan dövlətləri, yəni Cənubi Azərbaycan müstəqillik qazanandan sonra dövlətləri birləşib bütöv Azərbaycanı yaratsınlar ki, biz gələcək nəsillərimiz tam azad şəkildə yaşaya bilsinlər. Qonşu dövlətdə bu cür mitinglərin baş verməsi, Azərbaycanda da nəzərə alsaq ki, növbəti prezident seçkiləri baş verəcək. Sizcə hər hansı bir təsirlər ola bilərmi bizim ölkəyə? Yəni bu cür ixtisaslar bizim ölkədə baş verməsi gözlənilir. O bizim hakimiyyətdən asılıdır. Yəni o məsələ bizim hakimiyyətdən asılıdır. Hal-hazırda respublikamızda stabillikdir. Stabillik hökm sürür. Təbii ki, təsiri ola bilər. Ola bilər təsiri. Çünki yadınızdadırsa 20-ci əsrin əvvəllərində deməli böyük oktyabr sosialist inqilabı Rusiya, Leninqradda o vaxt Sankt-Peterburq idi. Peterburqda başlayandan sonra bütün ölkələrə yayıldı. Ümumiyyətlə Orta Asiya respublikalarına gəldi, bizim Azərbaycana çatdı, Ukraynaya, bütün hər yerə təsir oldu. Hətta Türkiyənin özünün də belə təsiri olmuşdu o vaxtı, o inqilabın. Yəni bir ölkədə, İran kimi böyük bir dövlətin ərazisində hansısa elə bir hadisələr olursa, deməli təbii ki, onun qonşu respublikalara da, ölkələrə də təsiri ola bilər. Necə ki, məsələn, Liviyadan başladı, bütün Afrikanın şimal bölgələrini bürüdü, nəhayət getdi çıxdı Məxməri inqilab adı ilə bütün müsəlman dövlətlərinin hamısı qarın qarışıqı, indi o özün hal-hazırda Suriyada, İraqda da təzahür etdi. İndi şükürlər ki, indi daha orada müharibə səngiyibdir. Təki bizə təsiri olmasın, bizim respublikamıza təsiri olmasın, təki stabillik davam eləsin. Sadəcə olaraq xalq öz hüquqlarını bilməlidir. Yalnız bunu deyə bilərəm ki, xalq öz hüquqlarını bilməlidir və səs verməyə getməlidir. Prezident seçkilərinə əlaqədar əgər soruşmaq istəyirsinizsə, mən dəfələrlə seçki komissiyasının üzvü də olmuşam, istər rayonda, istər burada Bakı şəhərində. Mən həmişə görmüşəm ki, əhali inamsızlıqdan seçkilərə gəlmirlər ki, nə bilim, saxtalaşdıracaqlar, onsuz da biz səs versək də başqa cür olacaqdır, nə bilim nə. Amma hər bir halda əhali əgər səfərbər olaraq səs verməyə getsə və orada saxtalaşdırmaqdan söhbət gedə bilməz. Necə saxtalaşdıra biləcək? Əhalinin gəlməməyindən istifadə edilir saxtalaşdırmaq olar. Yəni o qalan bülletinlər vasitəsilə saxtalaşdırırlar bunu. Amma əhali kütləvi halda gəlsə seçkiyə və 80%, 90% və onda heç bir saxtalaşdırmadan söhbət gedə bilməz.